22 il öncə düşmənin xeyli canlı qüvvəsini məhv edərək mühasirəyə düşən, ancaq erməni işğalçılarının əlinə keçməmək üçün özlərini qumbara ilə partladan 7 xüsusi təyinatlı döyüşçünün il dönümüdür. Bu münasibətlə şəhidlərin ailə üzvləri, yaxınları və döyüş yoldaşları 2-ci fəxri xiyabanda onların məzarını ziyarət ediblər. Anım tədbirində iştirak edənlər şəhidlərin keçdiyi döyüş yolundan və qəhrəmanlıqlarından danışıblar. Vüqar Yarəhmədovun ölümündən 5 ay sonra dünyaya gələn oğlu atasının adını daşıdığına görə fəxr etdiyini deyib. O uşaqlıqdan atasının qəhrəmanlıqları barədə söhbətləri eşidərək böyüdüyünü bildirib. Atamın adını daşıram, bununla fəxr edirəm. Çünki hər oğula nəsib olmur belə bir şərəfli adı daşımaq. Həmişə də özümə borc bilmişəm ki, bəlkə də onun daşıdığı kimi daşa bilməsəm də daima yüksəklərdə bazardan bilir. Atamı görməmişəm düzdür, 5 ay sonra dünyaya gəldim, vaxtından sonra. Lakin doğduğum gündən bugünədək qəhrəman olmalı, eşidə-eşidə, daha sonra çəkilən filmlərə baxa-baxa təsəllimi ala-ala mümkəndir. Şəhid Anar Rızaevin anası Ziyafət xanım isə bildirib ki, oğlu döyüş yoldaşları ilə birlikdə vətən uğrunda qəhrəmancasına vuruşurlar, təslim olmamaq üçün özlərini partladıblar. Mənim oğlum çox belə qətər deyim, vətənpərvər evladı idi. Çox belə nətər, iki yerdən üstə oxuyurdu oğul. Sumqayıqda azidə oxuyurdu. Bakıda nədir, Zənalab Taqiyevin institutu oxuyurdu. O dedi ki, vətən uğrunda mən ana, mən analar, bacılar erməni əlindədir. Mən burada qala bilmərəm. İki il burada oxumuşdu. Bir il Sumqayıqda. Səhər bura gedirdi Bakıda. Axşam məsələn gecəni Sumqayıqda oxuyurdu. İnstitutu yarımçıq qoydu. Əskər getdi. Dedi analar, bacılar qalıb ermənilər əlində. Biz burada dayana bilmərik. Onlar nə təri uşaqlar idi. Onlar gedən uşaqlar da eyni uşaqlar olub, eyni xasiyyətdə. Eyni uşaqlar olub ki, onlar bir yerdə özlərini ayırmayıblar. Öləndə də bir yerə yığışıb özlərini partladıb öldürüblər. Düşmən əlinə düşməmək üçün, düşmənə təslim olmamaq üçün canlarını fəda edirlər. Nə ata fikirləşdirlər, nə ana fikirləşdirlər. O bilirdi ki, o anam heç kim yoxdur. Ama şimdi yenə də xeş atamın ananı fikirləşmədi. Vətən deyib, vətən yolunda şəhid oldular. Qrupun sağ qalan üzvü Aqil Əhmədov 22 il əvvəl əməliyyata gedərkən verilən tapşırığı layiqincə yerinə yetirməyə çalışdıqlarını vurğulayıb. Həm söhbətimiz istənilən zaman döyüşlərə hazır olduğunu bildirib. Həvəslə, böyük istəklə biz düşmən arxasına keçmişdik. Amma taleyin qisməti bu belə gətirdi ki, mən birinci qrup yaralandım. Qazi oldum və 1-11 ayda orada düşmən əlində saxlandım. Şüsus vəziyyətdə yaralı vəziyyəti götürdülər və sağ olsun, Allah rəhmət eləsin, ulu öndərə Heydər Əliyev mən oradan dəyişdirərək vətənimə gətirdi. Rəhmətlilərin nəşləri də 6 ay sonra düşməndən alınmışdı, o da Heydər Əliyevin səyi ilə, onun təkidi ilə, onun istəyi ilə, yəni Allah ona rəhmət eləsin. Bugün yenə də nəinki bu 7 dənə şəhid qardaşım, bütün şəhid qardaşlarıma Allahdan rəhmət diləyirəm, qazi olmuş qardaşlarıma Allahdan can sağlığı istəyirəm və bu şəhidlərin qisasını almaq naminə, yəni o torpaqlarımızı yenidən düşmənin əlindən öz torpaqlarımızı geri almaq naminə mən bir Qarabağ qazisi kimi yenə hazıram. Qeyd edək ki, 1997-ci il aprel ayının 7-sində iki kəşfiyyat qrupu xüsusi tapşırıqla Qarabağa göndərilir. Qrup düşmənin arxasına keçərək tapşırığı yerinə yetirib. Birinci qrup itkisiz qayıdıb. Lakin düşmən tərəfindən ikinci qrup mühasirəyə düşüb. Kəşfiyyatçılarımız düşmənin xeyli canlı qüvvəsini məhv edib. Güllələri qurtardığından düşmənin əlinə keçməmək üçün özlərini qumbara ilə partladıblar. 8 nəfər heyətindən ibarət olan qrupun 700 üzvü şəhid oldu. Aqil Əhmədov həmin qrupdan sağ qalan yeganə kəşfiyyatçıdır. Anar Kəlbiyev, Əhməd Xəlilov, Bəxtiyar Məmmədov, Azvision TV.